Sonra deyir, altından xətt çəkilmiş sözün kontekstə uyğun mənasında işlənən cümlə. Altından xətt çəkilmiş sözümüz əyilmək sözüdür. Mətndəki nümunəsinə gəlin. Biz nəzərə yetirək. Görək hardaydı o ifadə? Aha. Bu hissəyə gəlin baxaq. Deyir ki, sənin şanın hanı, şərəfin hanı, əyilmə özgəyə öz mənzilində. Buradakı əyilmək ifadəsi nə məqamda işlənib? Gəlin baxaq. Əyilmək ümumiyyətlə bu cümlədə məcazi mənadadır. Sitayiş etmək, səcdə etmək, baş əymək mənasındadır. Eyni zamanda başqa bir məcazi mənası da var. O da incimək, küsməkdir. Deyir, sən dostundan niyə əyildin? Yəni niyə küsdün? Bu mənanı çoxları bilmir. Lüğətdə ancaq baxsaz bu da mövcuddur. Sadəcə bizə lazım olan mənası birinci qeyd elədiyim sitayiş etmək, kiminsə qabağında baş əymək, məcazi mənada. Bu cür. Biri var ki, məsələn, hökmdarın huzurunda həqiqətən hər hansı bir şəxs başını əyir, boynunu bükür, səcdə edər kimi. Bu mənada demirəm. Amma məcazi mənada əyilməkdən danışırsansa və sən burada əyilmə prosesini icra etmədən kiminsə nəyinəsə baş əyirsənsə, məsələn, pulun qabağında əyilmək. Belə bir nümunədə bu nədir? Məcazidir. Pulu qoyub qabağında səcdə eləmirsən ki, məcazi mənada əyilmək. Deyir, ağacın budaqları ağırlıqdan əyilmişdi. Ağacın budağı həqiqətən əyilə bilər, bu həqiqi mənadadır. Artıq günəş üfüqə doğru əyilmişdi. Baxın, günəşin və ya ayın əyilməsi lüğətdə həqiqi mənada götürülür. Bu qəribədir, çoxları bunu bilmir. Yəni günəşin batmağa doğru getməsi həqiqi məna hesab olunur. Daha sonra ucuz şöhrətlərə əyilmərəm mən. Şöhrəti qabağına qoyub əyiləsi deyil, şöhrət nədir? Mücərrəd bir anlayışdır, düzdürmü? Və belə olanda bu əyilmək sözü mətndəkindən fərqlənmir, məcazidir və uyğundur. Pəhləvan güc verdi, dəmir əyildi. Həqiqətən də bunun dəmir olduğunu düşünür. Pəhləvan güc verib bunu əyir. Düzdürmü? İndi qırmayaq qələmimizi, bunu əymək mümkündür. Pəhləvanın dediyi dəmirdirsə. Əyilib yerə diqqətlə bir də baxdı. İnsanın hər hansı bir şeyin qarşısında həqiqətən əyilməsi, dizlərini qatdalayaraq. Bu nədir? Bunlar həqiqi mənadadır. Demək ki, doğru cavabımız nədir? C variantı. Əyilmək sözünün məcazi işlənməsinə nəzər yetirdik və bir çox leksik mənasını öyrəndik.